Eltiler serialı başladı. Ay mama, sən gecə yatanda plan qurursan ki, səhər tezdən gözü yuxuda nə tər oyadacam. Yatamıram, mənim mən, ay mama. Sən nə qədər danışırsan, ay sənə qurban oldum. Səhərin gözü açılmamış. Ay bala, sən indən sonra səhər tezdən durmağı öyrətməlisən, başa düşürsən? Və bu gün sabah evlənəndən sonra nə edəcəksən? Mama, evlənən adam mütləq səhər tezdən durmalıdır yuxudan. Banka işə düzəlir evlənən adam, ay mama. Sən sabah mən evlənsəm, qalsıqsa da taxtırarsan mənə. Həkir et! Sənə qurban olum. Ya anabala gedək, qəşəb bazarlıq eləyək, gələk. Əl gələcəkdə lazımın olacaq da, indən öyrənməlisən də. Bala, gəl görün, bunlar nə eləmək istəyir. Yuska, maman evdə? Evdədir, gözlük ev çağırıb gəlib. Yox, getmə. Bibim, qurban deyirəm, hər gün gəl üzün gülsündə, yüz qıyamaq. Xeyr ola, ay Səkinə. Yas düşüb sən? Yox, yas Bakı-Ələt yolunda düşüb, hələ o qalsın bir yana. Bacı varranmısan sən. Az bəlkə padvalında boykazada açmışsan, ya buraların restoranına qazışıq sizdən gedir. Ay, başına dönüm sən, bu qədər qazışıq pul yazdırmaq olar. Sən nə iş görürsən? Azaz. Sən mənim kommunal xərclərimdən nə xəbərim var? Çəlki qapıya qoymuşlar, bibim də götürdü. Mən olam, Səkinə ola, heç nə bilməyə. Arif. Hacım. Sənə şüpamda yumurta pişirmişəm, nuş olsun. Girsən bunu. Bəh, bunun vidinə bax, bunun görüntüsünə bax. Ha, bu xatun pomidor yumurtanı elə pişirir ki, elə bir pomidorla yumurta özləri gəlib xahiş ediblər ki, ay xotun, nə olur, bizi pişir də. Vaqif yedə, nöşdəyəmsən, çək. Aa, ata, sən yağlı yemək yiyirsən, bəs anamın xəbəri var. Hey, Vaqif, sən xəbər verməmiş yemək zadı yemirsən, bəyən. Arif qardaş, Vaqif diyetadadır. Ona səhərlər belə yağlı yeməklər olmaz. Hə, Vaqif səhərini yeməklə yox, içməklə başlayır. Vaqulə gör, səhərçinin necə də etik suyu hazırlamışam. İç, iç cana gör, mənim özüm. Yazıq Vaqif. İç Vaqulə. Can ayı qardaş. Balam, yiyirsən? Hə, yiy. Arif. Aycaq. Şeydi. Yəndi? Mən ölsəm, heç kim inanmayacaq acından ölmüşəm. Ölmək, acım, xərəm, ölmək. Vay, ma biz əməlli başda aliqa həyat yaşayırıq. Bu boyda pul olar. Kimsə qazı suyu açıq qoyub yatır, yəqin. Yəqin işıq zadı yandırırlar qəstən ki, səhər bu qədər pul yəyər bizə. Məncə getməyəm, bu boyda rasxoddan sonra getməyəm biz bazarlığa. Xeyr, elə şey yoxdur. Mən özüm bilirəm, neyəcəm. Gedək bazarlığımızı eləyək, bizi bağışda biz gedirik. Az, ara gedirsən, demədim sən yaz düşüb. Az o bəy var idi, o sarı çil-çil gəlin. Gözünü niyə döyürsən? Bizlə ağlaşmaya, sızlaşmaya gedirdi. Az varı yerə elə gedən deyirəm, digə mən də tanıma. Bəyim, sarı gəlin. Ay, sağ ol. Bəyim, hə, üzü çilli. Bax, onun qaynanasının qardaşı qızı. Rəhmətə gedəm. Oy, az niyə elə oldu? Təbrik, gedək yasa. Gedək, ana qurban, yer gedin, mənim o yaz dəftərimi gətir, gəl. Get boşuna görəm. Ay, mama, 100 dəfə deymişəm, o dəftəri üstündə saxladı, ha. Deyirəm, ay Səkinə, getməyə bilmərəm, o bizim kişinin yasında yaman qəşən iştirak eləmişdi. Elə ağlamışdı, az məni də ağlatmışdı. Amma deyirsən, bizim yasa pusaldamışdı. Çalıb, mama, yazdırıb. Bəyim 20 manat, qabağında da minus bir banka. Minus bir banka nə daima? Gedəndə bankada aş göndərmişdim də, yəqin odur, ora yazdırmışam. Mənə bax, yeri gəlmişkən, qoy bunları tanış edeyim də, iş bitsin, qutarsın. Bax, bu Pakinin oğlu Yuska, qəşən Yuska, bu da burada durdur Yuska. Bu da mənim qardaşımız... Ay Səkinə, sən Allah, indi tanışdıq vaxtıdır. Ana qurban, sən get bazarıq elə, mən də gedim yasa hazırlaşım. Görsəlik. Sağ ol. Getdi. Bibi, yenə tanış ola bilmədik. Bibin ölsün, qoyur ki. Bəlkə
özüm Instagram'dan onu yazdım, tanış olaq. Sən bacarmırsan. Səysən, başına hava gəlib. Özüm Instagram'dan tanışalım, sən bacarmırsan. Neyim? Ay, sən öləsən. Paşa deməyəcək ki, ay Səkinə, ölmüşdün ki, sən özün tanış eləmədin. Qızı Instagram'a bıraxdın. Tuş qabağmaz. Sənə boş bıraxanda çox şey danışırsın. Neyim? Əmi. Haycan. Ləmanın gözlərini bağlamışam, rahat yiyə bilərsən. Oxşayıb oxşamışlar, nə yəyəm? Ay bala, ay gəlinlər, mənim o yasa taxdığım yaylığım var, onu gətirin mənə, tez. Pakizə xala, sən narahat olma, sən otur, bir stəkan çay gətirim sənə. Nə oldu ay bala sənə? Aa, Pakizə xala, bəs sən bazara getmədin, qayıtdın? Ay yox, ay qızım, bazara Yusifi göndərdim, hə, özümə də yas düşdü, ora gedirəm. Hə, alın, bu da kommunal çəklərdir, ödəyərsiniz. Aa. Nə oldu? Həmşə mən ödəmişəm, indi siz ödüyün də. Ay, bala, mənim boynuma yazılmayıb ki. Baş üstəyim, Daniyə səbləşirsən ki, mən özüm ödəyərəm, heç narahat olmaq, heç bir problem yox. Nə qədədir? Kiçik yoxdur, özvə gəl. Kiçik var, özvə gəl. Mən ödəyərəm. Asbay, kopya şey, mən. Vaqif, sən dəlisən. Xəstəsən, başı çatmır sənin, sən pulu yerdən yedirsən, pulu çoxdur sənin. Sən bütün günü adam güdürsən, oradan ora gedirsən. Qəpik-qəpik gətirirsən evə. Mən yazıqda qəpik-qəpik, səndən güclə, zorla, əziyyət çəkəcək, zülüm çəkəcək, üzmə üz bağlayıram. Səndən pul alıb yığıram. Gedirəm axırda üzmə bir dənə brend sumka alıram. Xəstəsən, Vaqif. Sən niyə verirsən onların pulunu? Sən niyə verirsən kommunalın pulunu? Onlar versin də. Özünə yazığın gəlmir sənin. Gəlmir. Sənin mənə yazığın gəlmir, Arif. Gəlir. Arif, başıma dönüm. Mən yazı qapı-qapı gəzib cəmaati iğnə vırıb damarını düşürəm ki, gəlin burada eltimi kommunal xərclərini ödəyim. Xeyir ola, Arif, hə? Xeyir ola. Can. Arif, sən nənəməyi xeyir ola mənə dəməliyə. Ay xatım, qutar da bir söz söhbəti də, nə qədər dığdıq olar evdə. Bu arvat söhbətləri qutarmır, bezirəm, yəməyə, sən bezmirsən. Mən bezmirəm, Arif. Sizin necə özələriniz çatır, bütün günü qeybət. Təkcə onlar yaşayır bəyən bu evdə, biz də yaşayırıq da xatım. Bu yaşamaqdır, Arif, bu yaşamaqdır, hə? Bu yaşamaqdır. 5-dür, 4-dür, 3-dür, 2-dür, 1-dür, bu yaşamaqdır, hə? Mən xeyir ola eltimin kamına xərclə ödəməliyəm, Arif. Görürsün, Arif, deyirsən, amma ki, yenə də tərəfimi saxlamırsa. Bax, bu səhər asıl axşama qədər fenlə başını fenləyir, Arif. Səhər də başını yürü fenləyir, axşam da başını yürü fenləyir. Mən yazıq yayıncır hacırında kondisioner yandırmıram ki, işıq bulu yazar. Sənə də qoymuram yandırasan, düzdür? Can, quzum mənim. Bax, pəncərəni açırıq, qapını açırıq, skazinəkdə atırıq. Yazıqcam, həl də böyrəyləm ağrır, Arif mənim, həl də böyrəyləm ağrır. Səhər açılır axşama qədər, yay, qış kondisioneri yandırır. Otaqdan çıxır, yenə də kondisioneri söndürmür. Arif, otaqda yoxsan da söndürlər bu kondisioneri. İşıq pulu yazır axı. Nə deyicilər? Hələ mən paltarı yamaşını demirəm, Arif. İki dənə corabı görə paltarı yamaşı işlədərlər, hə? Can, bir dənə sənə. Qayışda bir dənəyəm, Arif. Baxın, mən ailə büdcəsində qənaət eləmə, hər şey fikirləşirəm. 10 kiloluq paltarı yamaşında bir həftəli paltarı yığıq, at ora fırlat qutardı, getdi. Uşağa iki dənə corabı görə o boyda paltarı yamaşına atmazlar, axı, ayıf, qurban olub sənə. İki dənə corab da əlimin altında yığıq, qutardı, getdi. İndi başa düşürsən, bu boyda... Sən həmişə haqlısın. Əlbəttə, kəzim. O boyda şıqlı niyə gəlir, bilmirsən? Bilmirsən, deyim, bil. Xatun. Deyim, mənim o yumru etim bütün günü pişirir, 24 saat qazan qaynır orada, 24 saat ürəyim partlayır mənim, iyidən ölürəm. 24 saat pişirir, yiyirlər, pişirir, yiyirlər. Bütün günü qaz yanır da, buna qaz çatdırmaq olar, bu qədər qaz pulunu vermək olar, Vaqif. Xanım, sənə qurban olum, o pişirdiyindən mən də yiyirəm də. Sən yemək yiyirsən, Vaqif. Sən mənim əziyyətimi yerə vurursan. Yox, ey. Sən diyetadasan, Vaqif. Sən... Sən Brad Pitt-ə oxşamalısan, mənim uşaqlıqdan arzum olub, mənim ərim Brad Pitt-ə oxşasın. Sən ona oxşamalısın, sən arıq olmalısın. Sən yemək yersən, düzündür. Yox, ondan sonra yemirəm də. İndi diyetadır. Deyirəm, birdən yadından çıxara. Bax, sən diyetadasan, yadında saxla. Yadında. Bir də eşidən bilən bir qəpik kommunal pul ödəmsən. Məndən incimə. İncərəm də, küsərəm də, Arif. Can. Bax, sənə qurban olun. Eltim gilin yerinə kommunal xərclərini ödəsən, eltim yenə gəlib mənə acıq verəcək, Arif. O da mənə acıq verədə, mən yanıb tökürəm, ax. Sənə qurban olma, Arif. Öpürəm.
günlər qonşumuz Səkinə xala yoxdur. Onu da suborus partladı axı, Arif. Partladı belə suborusu. Bomba, bomba. Sən kiminə yazışırsan orada, Arif? Ay, qız, xatun. Sən mənə xəyanət edirsən? Ay, qız, xəyanət nədir? Sənə kimi model qıza xəyanət eləmək olar? Arif. Ay, can. Gül hərfi kimdir? Gül? Gözümlə gördüm, gül, gül. Kimi yazırsan o, gül ya? Ay, qız, gül. Yəni, gəray usta da, gəray usta. Maşının ustasıdır. Arif. Ay, can. Mən axmağa oxşayıram. Arif, gəray ustanın adının altını niyə sən sonsuzluq işarəsi qoymuşsan? Xeyr ola, sonsuzluq işarəsi deyirəm, gördüm axı. Ay, qız, sonsuzluq yəni ki, bu adamın düzəltdiyi maşın heç vaxt xarab olmur. Sonsuzluğa qədər xidmət edirik. Sonsuzluq qədər məsələn bu da göstərək. O, inanmırsan mənə? İnanmıram da, ver bura. Ay, qız, bir de, bax, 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 baxdın, hə, gördün indi. Görmədim, ver bura baxım adam kimi. Ay, qız, necə yəni görmədim? Mənim qolum qırıldı göstərməkdə sən hələ görüb tutarmadın. Arif! Xatun, bir kəlmə də. Mama, bir yadıva düşürdü marketdən nə almaq lazımdır. Nə olur? Yazdıqlarımı girirəm, alıram marketdən, təzdən yazırsan nəsə, təzdən çıxıb gəlirəm. Təzdən yenə çıxıram, təzdən yazsan, təzdən qayıdıram marketə. Oradakı qız da elə bilir ki, ondan xoşum gəlir, ona görə girib qayıdıram. Qəşəng qız idi. Nömrəsini aldın. Hadi elçi gedərdik də. Elçi gedərdiyə bax, elə bir kartoşka alıram ki, getdim, bəyənim deyim ki, həfsə bundan çək götürürəm. Oo, məsələn o qədər ciddidir ki, sürətli çıxırsan arada. Ay, sakit dur. Mənə sifariş gəlir, müştəri gözləyir. Mənə də təcili notari ustadan zəng elədilər, ev alqı satqısı var. Getməsən, pulu gecikdirəcəklər. Aaa, bunlara bax, iki-iki necə tələsik çıxdılar. Deyəcəkdim, Səkinə ilə mənə aparsın, yas evinə qoysun. Aparsan da onları qoy mətbəxə. Sənə vacib sözüm var. Yox, bir dəqiqə deyənsən, mənim sizə daha vacib söhbətim. Yox, mənim, Diyanım, Diyanım. Əvvələ bir, sonra da ki, söhbətin yeri döyür, mən tələsirəm. Dönməz gələcək. Pensiya kartını qoymuşum, bax, orada dolabı, mətbəxtə. Gələn kimi verərsiniz, yaxşı. Yasa gedirəm, yasa gedirəm, tələsirəm. Bir dəqiqə o sözü deyim də. Başa düşmərəm. Deməli, kommunalı bu söhbətə görə bizə ödətdirir, hə? Diyanı, deməli, Pakiza ana pensiya kartını dönməzə verir, yəni baldızımıza. Bəs yox, necə bir şey çürdük. Nə olub o kişi? Maşında düşüb qaça-qaça gələn, nə oxşuyursan? Bildikdə səşirsən. Bezdim, bilseydim, uşaqlıqdan qaçışa gedərdim. Elə istəyirdim, dönər alım, yeyim. Yemədim, getdin, hə? Yox, yemədim, gəldim. Vaqif, mamanın gül balası, belin təribi, git mama kürəyibə dəsmal zat qoysun. Git mama qoysun. Yevropesko oğla, brava, elə bilmə, səndən bir dənədir, sən şeysən. Əvəz olunmazsan. Sənin kimi Yevropesko bir dənə şiqafımız var, o yenə nəyəsə yarayır. Düzü deyirsən, Vaqif. Düz sözə mən nə deyim? Arvad adamın üstünə qışqıranda, qaçıb yenə Yevropeski şiqafın içində gizlənmək olur. Amma mən nə kömək eləyə bilirəm ki? Nə faydam var? Uzatmayaq da, uzatmayaq. İkimizin də ortaq bir dərdimiz var. Yusufə deyək ki, mamaya desin ki, kartı dönməzə verməsin. Ona qulaq asır. Düz deyirsən. Getdik. Salam, mələkim. Qapının dalında nə vıdı-vıdı-vıdı, nə danışırsınız orada? Elə bir siz heç nə işitmirik? Elə bir siz ki, Yerafis ki, qapı deyənə, onun dalında nə danışırsınız, biz eşitməyəcəyik, hə? Biz zarafat daşırıq da iki qardaşdır. Pakizana qapı döyülüşünü oxşamır, ha? Bu 100% dönməzdir, 100%. Dönməzdirsə, pensiya qartının dalıca gəlib. 100%. 100%. İndi neyini? Mənim əlim qaşınır, bəlkə qapını açan kimi ağzını... Eləmə də, Vaqif, ağlığın başıma yıx. Yadından çıxıb sənin, bir dəfə salam verəndə əlini bək sıxmışdın, məhkəməyə üç dəfə getdin, gəldin, getdin, gəldin. Eləmə də belə şey. Açın, aç görək kimdir. Aç görək də. Oy, aç açın də bu qapını aç. Nətər adamsınız? Sonra görüşüb öpüşərik. Hamamınız hardadır? Az hamamın yerini soruşuram, hamamınız hardadır? Mirvari xala, yaşlı adam.
Yaşla əlaqədar yəqin səhs hamısa mamanız demək istəyir. Ha, ola bilər. Mama yox. Mən mama soruşmuram, başına dönüm. Hamam soruşuram. Özdə mənim yaşımı dəqiqə başına, mənim başıma vurma yine. Mənim nə yaşım var, nə olub azma? Hə? Bu dəqiqə məni buraxalar səhniyə. O bir oxuyan oğlan var, saqqallı. Niyə salanı? Ya, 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 ya. Nədir onlar? Sən də, sən də, sən də acıbdır. Zamik, Zamik. Bir mahnı oxuyub özü mənim üçün oxuyub. Sən necə də gözəlsən. Bax, onu mənim üçün oxuyub, inanırsan. Məni ondan bu saat buraxalar səhniyə. Ondan bir duet oxuyaram ki, belə partladaram, ey dağıdaram səhnəni. Deyirəm, Mirvari xala, Allah Zamikin üzünə baxıb inanırsan. Niyə, niyə? Yaxşı. Ay, ay Mirvari xala. Alacaq. Deyə, hamam oradadır. Şey, amma Pakizə xala yastadır. Olsun da yazsa, mən elə bilirdim ki, Pakizə yazsa olacaqdır. İnanırsan, işin tərsliyindən elə bu vaxtı bizim də suyumuz kəsilib. Təsadüfə bax, sizin də suyumuz maşallah yaxşı gəlir. Benim bir girim kimim orada. Niyə bilmirəm, sizin evə bələd döyləm. İnanırsınız, Pakizə sizi bir tərifləyir. Deyir, mənim gəlinlərimin əl qabiliyyətindən yoxdur. Bəxtəvərsiniz, bəxtəvər. Lotariyada uzmuşsunuz, ey bunlar. Sağ ol, ay bir, sağ ol. Bura bax, mən gedirəm kimə, gəlib mənim kürəyimi belə qəşək kisəliyərsiniz. Yaxşı, indi hansınız gələrsiniz, gələrsiniz. Görüm də, görüm, əl qabiliyyətiniz də tərdir. Mən ki, bağışlayayım. Həmşə təbii. Sağ ol, sağ ol, başıqa dönüm. Hamamı tezi yumuşam, ey mən. Sən sürtərsən kürəyini. Başa düşmədim, mən niyə sürtürəm ki, özü sürtdən? Dıraqlarıma bax. Biz dönməzi gözləyirdik. Mirvari bibi gəldi, çıxdı. Bu nə işi də, düşdük? Ay, bu yiyəsiz evin bir neçə yiyəsi. Çıxın görə, görün kim gəlir. Gidin səsin eşi düzün görmə. Arzula çatdım, Ari. Necə çıxaq qarşılayıq? Çıxaqsa. Səbrinə. Gidin səsin eşi düzün görmə. Ana qanacaq sadan səhəb salam verin. Eşlisiz mənim. Məndən bu yaşda da soruşanda ki, dönməz. Papan çox, sən yoxsa mamanı? Mən deyirəm, qaynanam. Bilində, sən də mən sırf ailənin xatirini nə qədər çox istəyirəm. Dönməz, sən mamanın pensiya kartını çox istəyirsən. Pensiya artdıqsa, sənin də sevgin artır. Amma heç üz vurma. Bax, xeyri yoxdur. Biz o kartı sənə verməyəcəyik. Ay, mənim qaynanam olan yerdə siz kimsiniz? Anna deyəndə, yəni anamı deyirəm, Pakizə anamı deyirəm. Siz onu boş başınıza girsin ki, kimdən söhbət gedir, ona görə qaynana dedim yəni. Dönməz. Bildiniz də? Sakit, dön, get. Elə eləmə, sən şillə təpiyin altına salam. Bəli. Yenə şillə təpiyin. Nə nələ qədər? Belə oldu da, yaxşı. Sizin maşınız var idi də? Hə, hər ikimizin var. Sözlüdür. Zəhmət olsun, mən düşürdüm, dedim. Ma belə ağıllı ol. Ağıllı ol! Tamam. Ay, sən yanlış anladın. Ne deyirəm, məni düşür. Bacuğu da götürsən, ta lazım olmadı bacuğu. Boş yerəm bacuğu. Nətəryən lazım deyil, kişə. Ailə sənə üçün oynanacaq da, la. Sağ ol, Arif. Hərəkətlərə bax, ha. Ay, şişədirir burada, nə var? Sən tərbələdirsən, zibilim çıxır, ha. Ay, mən. Bacınızdan 12 gündür barışmışam. İstehlakçı hüququna görə mən aldığımı 14 gün ərzində geri qaytara bilərəm. Onu da mən gedirəm, siz yükdaşma ilə gəlib bacınızın cehizini, cehizi deyəndə zirzibilini götürüb gətirə bilərsiniz. Ay, dönməz. Biz deyəni, yaxşı deyil, qonum qonşudan ayrıdır. Bəlkə lazım deyil. Xarakdersiz adamlarsınız, hə? Bayaqdan ağıllı ol, ağıllı ol, hay ki. Takışda siz ağıllı olun. Məsumiyyətə baxayım, bəh, bəh. Nə üzür videosu çəkilən sufatlarınız var, hə? Çək pulu, pul yağır, istəyir. Dondular. Gəlmişəm, pensiya kartını müsadir eləməyə. Kartanı. Kartanı? Kartanı? Kart var, kart yoxdur ki. Kart yoxdur. Hə,
Her yeri axtarmışıq, araşdırmışıq, dökmüşük, eşələmişik. Kart yoxdur. Yoxdur, yoxdur, kart yoxdur ki. Yoxdur. Gözün qaçdı mı? Yoxdur. Yoxdur. Kart yoxdur. Yoxdur, yox, yox, yoxdur. İndi mən gedim, bu kartı tapmaq üçün evə it gətirdim. Aha! Ha, bu it, hər şey o tərəfə, bu it dil açıb deməz ki ya. Məni qaynana evi adı ilə gətirdim, iylətdirirsən. Amma mən burdan ana iyi hiss eləyirəm. Deyər, dönməz qardaş, gətirmə, deyər. Deməz, it danışa bilmir. Dönməz qardaş, üzr istəyirəm. Sən yad adam deyilsən, sənə nə gizlədək? Mirvari xala gəlib bizə, hamamda da içmir. Pakizan adı yoxdur, kommunal xərcləri də daha ödəməyəcək. Stop. Danış, danış. Kommunal xərcləri ödəməyəcək, bizim boynumuzda qalıb. İnan, özümüz də kart axtarıq, tapa bilmirik. Hələ ki, təmiz. Bir deyəli. Alo. Bəli, bəli, dönməz. Bəli, şikayətçiyəm, bəli. Deyirəm, şikayətçiyəm, axıra kimdə dirəşəcəm. Həm mən nə qarib məhlənin stolbasının işığıdır. Yatan bilərəm, mən axşamlar o stolbanın işığı düz mənim gözümə düşür və vətəndaş kimi mənim yuxularıma mane olur. Gecə qaranlıq olur, cəhənnəb olur qaranlıq. Telefon var da, 2022-ci ildir, yandırsın fanarını yersin də. Mən onlara uyğunlaş, sən işığı söndürməsəm, mən heç dönməz deyilə. Yaxşı. Dönməz, qardaş. Kartana. Yalan deyirəmsə, o endirimdə gördüyüm sumkanı almaq qismət olmasın, kart yoxdur. Amin. Yoxa çıxıb da. Təzim qalxdı, inarsa. Mən bu yaşa çatdım, mən bu qədər yalan danışmamışdım. İt danışa bilmir nədir, gör bilmirəm, it danışa bilmir. Sən səndə. Sən səni səndə ye, öyrünə döyülür ki. Təzim qalxdı. Qorxacaqsan, ey səndə. Neyinin fikrinizdə gedməsin, mən sən kimi yalancı ola bilmərəm. Gəl, yürək. Nədə, hissədən öldüm, ay gəlinlər, ay gəlinlər. Bir varib ibi, nə olub? Hiç sizdən gözləməzdim. Biriniz gəlib, mənim kürəyimi kisələmədiniz. Mən də hər yerdə sizi tərifləyirəm ki, Pakizənin gəlinlərindən yoxdur. Çox qabiliyyətlidirlər. Əsasda, səndən gözləməzdim. O biri gəlin heç-heç bütün gün bəzənməklə, düzənməklə məşğuldur. Elə bir bacı, bu evə o gəlin gəlməyib, belə gözəllik müsabiqəsinə gəlib. Düz demirəm. Mirvari bibi, o bəzənən gəlin mənəmi? Buyur, sənsən. Buyur. Bəs mən onu deyirəm də, başıqa dövrəm. Onu deyirdiniz, hə. Həqiqətən qalım, sən belə əl qabiliyyətinlə, bəzənməklə, düzənməklə görürəm ki, belə sən hər şeyi bacarmışsın. Qabiliyyətlisən. Çox qabiliyyətlisən. Yaxşı çıxı bildin? Eləyəm. Mən? Hə, yox, mən. Çimdim də bir təhər. Niyə? Şampun qutardım. Necə yəm? O... Bir qəlb sabun var, o bir qəlb sabundan belə bir çıqqana qaldı. Ay, qız səhər qoymuşam, hamama tez idi. Hədə, yox, göydən astığınız telefon var idi. Gördüm, o da təmiz su olub, onu da çıxartdım, quruladım, qoydum bir qırağa. Ay, Mirvan, o telefon deyil, o quşdur, masajdır, dur. Bəs nəylə çimdir? Mən nəylə çiməcəm başına dönüm, belə dədə-baba üsulu ilə. Qruske ilə, bax, belə götdüm, təpəmlə döydüm, ürəyim hissədiyi qədər. Dayıcın, su axıdıb evimizi yıxmasan ki. Canaca, az. Ha, niyə dayanım üzümə baxırsın? Yox, bu bayaqdan bir belə mal sual verincə, heç olmasa deyin ki, Mirvari xala həməşə təmizlikdə. Niyə demirsin ki? Necə deyim, necə deyim? Bir kimi 10 dəfən suyunu xərcləmizən. Necə deyim, axtımızan ey suyu. Həməşə təmizlikdə. Əvvələrin toyunda kiməsən? Öz evində, kuşqeyna, şaxa-şaxna. Başınıza dönüm. Ciyərim yanır az. Bu ev şiriyyətindən, qəmfətdən, mənfətdən, çaydan, zaddan gətirin. Ciyərim yanır az. Az nə olacaq, az gətirin, az.
Gətirin. Hə, belə su da adamı yorur, ey. Bu nədir? Qalsa gətirməyək. Suyun pulunu vermək daha çox yorur adamı. Bax, dəvərin bəzənməyinə bax. Hamamdan gör necə bəzəkli çıxır. Mən heç hamamdan belə pomada ilə çıxmıram. Boş! Bay, bay, nə qəşəng əziz gilavər qonağım gəlib, az. Az, həmişə sən gələsən, az. Ay, elti, belə görüm səni, həmişə beləcə uzanıqlı qalasın. Səndən çıxmayan heç, nə əcəb, nə əcəb? Xoş gəlmiş, ayana. Nə əcəb deyəndə ki, su pulu ödəməyiblər, ödəməyiblər, sularını kəsiblər. O da gəlib bizə. Sən düz deyirsən, başına dönüm. Da neyim, gördüm suyumuz gəlməyib. Mənim də çimmək vaxtımdır. Gəldim, siz də çimdim. Da gedib qonşunun evində çiməsi döndüm ki. Ay, yox da, heç zat, heç zat. Da, əlbəttə ki, əlbəttə ki. Da çimmədiyin qonun qonşu qalmayıb. İndi də keçmişsən qolum ağrabiyə. Yaxşı eləmsin, əcəb eləmsin. Çimdin, yaxşı çimdin, bacı? Ay, yaxşı, yaxşı. Ha, lap yaxşı, həmişə təmizlikdə. Yerdəmi də almış olarsan. Ha? Deyirəm, yerdəmi də almış olarsan da, eləmi? Yox, elindici uzanmışam. Hə, yaxşı eləmsin, mənə bax. Sən belə elə. Çinmisən, rahatlanmısan, hə? Yerdəmi də almış olarsan. Qulaq as. Dur, tez əynivi giy, ged evə. Axşama düşmə. Deyirlər, axşam yaman soyuq olacaq. Vay, vay, vay. Ay, nə danışırsan başına dönüm. Deyirsən, indi mənim başım solu-solu. Durum, bayra çıxım. Sətəlcəm olum iki tərəfli. Heç ona gedən dönüm. Elə beycə qalacağım burada. Hələ bəlkə də 5-6 gün qaldım. Allah sənsin. Azad yaldan zaddan gətir, üstümə salar, çay da gətir bax. Donu bölürəm, üşüyürəm, nə etə canıma üstümə gəlib. Bunun görüm yatışı olsun, duruşu olmasın. Mənə bax, çayına da zəhər verərəm ama yer gidişi gör. Yaxşı, çay gətirirəm indi. Gətir, çay gətir, qənfət də gətir. O evdəki şirniyyatdan da bir 5-10 dənə gətir. Xanım, xanım. Şşş. Bunu bilir, yüzümə maska düzəldirəm. Da bundan artıq nə olacaq, bundan artıq nə olacaq? Onsuz da bu kamla xərclərinə görə bizim problemimiz yaranmamışdı. Yandan da mirvalır. Nə deyir mirvalır? Da bundan artıq nə deyəcək, deyir qalıram burada. Aaa, nə alışırsan? Bu problemin altında biz necə çıxacaq? İki problem birdən bir adamın üstünə gələr. Bir dəqiqə, bir dəqiqə. Qoy fikirləşim, qoy fikirləşim, qoy fikirləşim. Tapdım. Tapdım. Nə? Tapdım bunun ötəsindən necə gələcək. Yoxdur, yeməndən özümdə yoxdur. Mənəm də özümdə. Qulaq as. Bax, o görsə ki, bizim evdə işıq yanmır. Yaşlı adamda da biləcək ki, birazdan ev soyuq olacaq. Çıxıb gedəcək evinə, başa düşdü. Kef sənin, bu işığı necə söndürək biz? İşlət də bunu. Avtomatdan söndürək. Özünü. Sən demişkən. Yaxşı. Söndür. Mirvari. Ay, Mirvari. Bismillah, qorxma, qorxma. Nə olubdur? Deyirəm ki, qismət ayrı şeydir, ay bacı. Düz deyirsən. Sənin də qismətində bu işıqların sönməyi var imiş. Deyirəm, nətər ayaqların yüngüldüsə, o vaxtı rəhmətliyə gəlin gələndə də o qara günün işığını, həyat işığını bir kərəmlik söndürdün, ey. Düz deyirsən, mən gələ bir dəfə söndürdüm. Amma sən o rəhmətliyin işığını o qədər yandırıb söndürdün ki, axırda çox çikini bir dəfəli partlattın. Canay qardaş, can, can. Yaxşı, can. Yaxşı da, yaxşı, dərdin açılmasın. O söhbəti qoyaq bir qırağa. Bax, görürsən ki, işıqlar sönüb. Hı. Evdə başlayıb soyumağa. Bayırda axşamda o axşam olur, ha, soyuq düşür. Bax. Dur, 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 dur ayağa, yer get. Get. Pakiz ana, şey deyə, biz kamnalı verə bilmədik. Ha, yəqin elə işığı da ona görə söndürdülər. Kəsdilər işığımızı. Çətin yana daha bu günləri. Bugün çətin yana. Bura bax, niyə? Qaynananız pensiya almır. Almırsan pensiya, alırsan da. Bu rəhmətliyin o vaxtı həyatını dağıtdın. Dağıtdın, dağıtmadın. İndi də pensiyasını alırsan, hara gəldi dağıtırsan. Niyə bu evin? İşıq pulunu vermişsən. Az su pulunu ver, işıq pulunu ver, qaz pulunu ver. Azdı, yaxşı, bəsdir də, götür onu. Götürürəm də. Götür, götür. Bu suyunu pulun keçir də. Az sən neyim? Suyunu pulun keçir də. Gəmən sən yolda başa salacaq. Gəmrə, gəmrə, gəmrə. Şirin pensiyasını dağıdırsan, dağıdırsan elə. Buy, beni şey ol. Biz kömək, edəmiş. Qar
geldik. Yaxşı, qapını apar, apar, apar. Ah, biz geldik. Ah. Azaz, hadi. Bu nədir? Tok. Bibi ölmüş, bildi ki sizin evde ışık yoktu. Tez davam basarak kaçtı, bizden toku getirdi ki Pakim amam ışıksız kalmasın. Bibisi kurban, evlere yaraşıqdı, yaraşıqdı, ışıqdı, nurdu. Tərifləmək olmaz. Bibim düz deyir. Evde lüstron lambıçkası yananda özün zərdir. Hə, her şey özgür. Patan, patan, halal dey, halaldır sizin gibi komşulara. Ha, sen ne yaxşı komşuların var. Benim böyle komşularım olsa derdim olmaz ey. Rast ki sizin gibi komşular var bu hayatta. Ben day buradan hiç ara gitmirəm, qayıdıram qalan beyce sizde. Ayman, işleri kesiblər. Yuska, ne yaxşı vaxtında geldin. Allah, Allah kömək elə. Deyirəm, her işte bir xeyir var da. Elə gəlmişkən siz de tanış eləyərəm iş başında. Bax, bu Pakinin gözəl oğlu Yusifdir. Bu da evlərə işıq. Nur, yaraşıq. Çəkilə, çəkilə, saxla, sənə qurban. İşıq dedin, yadıma düşdü. Yusif, mənə belə gəlir ki, bizim işıqlar avtomatdan atıb. Ana qurban, bunları ver mənə. Yer git, içərdən onu yandır. Səkinə, ala bunları, başıma dönərəm. Onlar da lazım olmadı. Yer git, yaxşı yol, sağ ol, çox sağ ol. Allah köməyin olsun. Belə qaranlıqda qalmağın yaxşıdır sən. O boyda cümləli bəzəyinə qədər adımı deyərdin də? Ha, zəhir mardi, azar dedi. Səni bu dəfə bəzədim ki, bəlkə bəxtin açılır. Yığışdır. Gedək. Sür geri. Aa, Pakitə xala, ışıqlar yandı ki. Işıqlar yandı ye, amma vaxtsız yandı ye. Ona görə də o mirvarını rədd eləyə bilmədim burdan. Onu bilirəm ki, o ifritə burada qalsa, aləmi qatacaq bir-birinə. Mən də istəmirəm axı gül kimi gəlinlərimin arasından su keçsin. Ay, mama, oğlum oğlum deyirsən, de, dönməzət nə gəlib həll eləsin də. Doğrudan ha. Dönməz gəlib kart apardı. Ha. Gəlməyinə gəldi. Gəldi, gəldi. Amma kart yoxdur ki. Kart tapa bilmədik. Elə bir şeytan gizlədib. Ha, haradasa gizlədib, biz tapa bilmədik. Dedim, dönməz, dönməz. Şeytan gizlədə bilməz. Amma kim gizlədib? Bax, onu da bilmirəm. Mən gedəndə demədim ki, ya, kartı qoymuşam mətbəxtə dolaba. Aa, o, ay, mama, sənə, mən boyum ora çatmır ki, mən hardan bilim. Mənim gözüm zəif görür, hə, Pakizə xala. Yaxşı görüb, gözümə girən şeyi görmürəm. Nə olur sənə cavan gəlinsən, indi həm gözün görmürsən, daha sonra nə olacaq? Telefonla oynamaqda, ay, mama. Bütün günü telefonda da iş görür, həm girib telefonu. Sən də az aşın duzu döysən, ha. Pakizə, nə yaxşı gəldin, gəlmişkən elə. Ala, mən bu çayımı da dəyiş. Ay, xanım, mən sizin oğlunuzla bayaq danışdım axı. Bu nə tarı oğuldu bu ananı verib qabağa. O məni yaxşı tanıyır. Ona deyin ki, bir də tanış eləyim özümü sizlə. Mən axıra kimi gedəcəm və oğlunuzu tutduracam. Yaxşı, yaxşı. Ay xanım, bağlamağa nə ehtiyac var, məni də kövrəldirsiniz. Mən analara xüsusi hörmətim var. Yaxşı, yaxşı, əllərinizdən öpürəm. Öpürəm, yaxşı. Narahat olun, min amma tutduracaq. Oldu, sağ ol. Dönməsənə qurban. Dönməsənə qurban. Sözüm var, sözümün canı var. Mənlə uzatmaya, anam, mən dünyada yeganə kürəkənəm ki, qaynana sözündə məndə furqu axırıncı iki hecaya düşür. Ana, qayın. Bir kartı bir çıxım gedim də mən. Əsas kart deyil, bax, kart buradadır. Elə bil ki, sənindir. Sözümün canı var. Elə ki, orada oturan var, ey. Onu burada rədd elə geçsin, yığıb mənim boğazım. Yusif deyirsən? Yusif evlənmədi də, evlənmədi bu evdə bir körpə qığıltısı. Qismət, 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 Əlbə. Yaxşı, məni badar edirsən, girim sıqılada. Alt paltarını da artıb çıxartmasa yaxşı da bu, çox uzun işdir burada qədər.
Aa, Mirvari. Sana çünkü hanım dediği çok oldu. Mirvari. Sen bu evi əməlli başlı su yoluna döndürmüşsən. Pavarot. Bir, bu da iki. İş uzandı bir şey. Sual bir. Aa, Mirvari. Sen niye benim anamı incidirsen Pakizə anamı? Ben incidirəm. Bu oyunun olduğu deyil, ben incidirəm. Sen incidirsən. Ben. Deyil məni. Sen incidirsən, deyil bir var. Hareket et. Hareket et. Ay, incidir, ay, incidir. Sen bu şiddətə görə cavab verməli olacaqsan. Bak, bu şiddet var ha, kişiyə şiddet. Ben. Seni ben bu materyalla şantaj edip seni bu yaşında çürüdüm sende bak. Canın hakkı sahile gelirin. Ben de sen çekmişim. Bunu bilirsen sen şantaj elemeğine göre seni ne ceza gözlüyün? Ceza tutup bu. Bəli. Böyle büyütüm sen şu var bu. Damat bunun şunu çekir, bunu hara gelip çıkmıyor bu. Görmüştüm bunu reklamda. Yaxşı da, otur, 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 soğ, soğ. Soğ, soğ, da, rahat ol. Ne kadar dert. Aziyet çektim, kəbərim. Of, canım çıktı. Anam. Hacım. Ağzımda anam deyirəm. Pakiz anam, kartin ver gedin. Bak, ben de sana oğlum deyirəm, ana qurban. Bak, üz vurma pensiya kartını verə bilməyəcəm. Soruş niyə? Çünkü bir varinin də, evin də, xərci hamısı mənim üstümdə dayı bala. Bak, durma onu qolasam, gedib səni məhkəməyə verəcək. Sənə, mənə, bizə bu lazımdır ya yox? Sən mənim canım ciddisən. Verər yanı məhkəməyə. Biz qoxumuq, ayıb döndü. Ben özümə görə demirəm. Yani, mənimlə ad sanım var. Ama sən varsan ortada. Sabah bir sürü gün məhkəmələrdə desələr ki, Pakizə xanımın eltisi ilə kürəkəni məhkəmələrdə sürmüş. Bak, bu cümləni sənə yaraşdırım. Onda bu haqda mən özüm düşünərəm, narahat ol. Pakizə, az ben yaman üşüyürəm axı. Sen de üşüyürsən. Ben de yaman üşüyürəm. Sen de üşüyürsən. Ay mama, kombi xarab olub, usta da tapa bilmirik. Arif, kombi qız xarab olub. Arif de öyle, Vaqifdir. Xarab olub. Yine tapa oldu var, Arif ol, Vaqif ol. İkiniz de kardeşsiniz, bir adamsınız. Ne farkı var başınıza dönüm. Yok. Ben kombisiz evde geceni kala bilmərəm, sətəlcəm olaram. Yaxşı budur ki, mən durum gedim. Yaxşı edirsən, əcəb edirsən. Yaşlı başlı adamsan, həm kimmisən, həm də səni tez soğuk olar, boşuna dönürüm. Elə mi bax? Sən dəqiqə başına bu yaşımı, başımı, mənim başıma niyə vırırsan? Güya sən özün məndən çox cavansan. 5-6 yaş benden büyüksün. Yaşlı başlı, yaşlı başlı. Gör kim cavandas. Gedirəm. Bura bak, kanacağınıza da əziyyət verməyin. Mən özüm gedirəm. Xatadır bunların evi. Suyunuzun pulunu keçirdin de, işinizin pulunu keçirdin de. Bu ne de? Bu ne de? Belə bu olar. Görürsən, sözün de şey elədi, getdi. Cəhənnəmə gedişi olsun, gəlişi olmasın. Əsas kombi deyək, nə olur, mama qurban. Bir ustadan zaddan tapın da, yox bu gecə kombi işləməsə, mən soyuqdan öləcəm. Ay mama, kombi xarab olmayıb, Xatunla xanım özləri dedilər ki, kombini söndürək, qoy Mirvari bebi çıxıb getsin. Di babacım. Mamacan, mamacan. Sizə qurban olaram. Gəlinlərindən yoxdur. Konyaşna, konyaşna mama. Qurban olaram onlara da. Bax, bu ocaqda, bu süfrədə yedikləri halaldı olaram.
Baxma, gördüm. Ay mı var hala? Hala deyim, bibi deyim, ne deyim, anam deyim mi? Ne deyim ben? Bayağı seni gözlemirəm. Gel çıx da, sen yok. Bana bak, buna bak. Çöp al. Dönmez, ben seni başa düşebilirim. Sen niye beni gözlüyorsun, ha? Ben bilirdim ki sen burada çok kalası dövsen, bir de yaşlı kadınsan, sana husus hürmetin de var. Sen niye avtobusta gidesen? Dedim seni maşından aparım. Hem ne? Yaşı işten var birinde. İşten. Ha, deyorsan o çektiğim videolar sana yaxşı təsir edir. Müsbət təsir edir. Elə mi? Tabii ki, tabii ki o faktör de var ama çok istedim. Hakikaten gözlenilmez fitresi de batıp gedirsin sadece. Sen o video ki var, benimle bağlı çektiğin onu, başka kahraman benimse orada pul yoktu, onu sil. Sana yaxşı işleri ötürəcəm. Bu sektorda bilirsen ne pullar var, sevdiğin kimi. Axın, götürürüm bir yerde işleyirik. Demek götürürüm bir yerde işleyirik. Sen işimi tuturam. Ama, ama düzgünlüğü yoksun aramızda. Ama videonu silen de öyleməli. Yani, evet, birinci işten üzerim pulu götürdüm. Sen niye benim kafama bile 15 yıl bundan kabak çıkmadın? Hadi, onu babanın bildirin sen. Yusuf, ay Yusuf, mama sənə qurban olsun. Bugünkü bu gözəl günün şərəfinə, ən əsas da mirvarini yola salmağın şərəfinə qəşəb bir mahnı oxu, bizim də keyfimiz açılsın. Nə yaxşı olar, nə yaxşı olar. Biz elə həmişə belə mehriban olaq, mən gündə 3 dəfə yeməkdən sonra mahnı oxuyaram. Hər ikimiz bilə bilə, nədən belə qalxdıq zilə. Göz yaşımız dönüp seyler, indi günah ne sendedir ne bende. Her ikimiz bile bile, neden böyle kaldık zile. Göz yaşımız dönüp seyler, indi günah ne sendedir ne bende. Güneylerde belenerdi, kuzeylerde. Düşdü. Yazıqcam, həl də böyrəkləm ağrır, ya Arifməm, həl də böyrəkləm ağrır. Öpürəm. Öp, amma bu, bu, götürür. Sən yemək yiyirsən, sən. De, bax, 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 gördün, gördün. Qız, mənim qolum qırıldı göstərməkdə sənə görüb. Dönməzi gözlüyü, mirvari baba. Mirvari baba, ne? İki kəhvə sözü var, kəhvə oldu deyə bildim. Sən mamanın pensiya kartın çox. O əsər. Mən gördüm, yalım. Mən gəldi, ağlam. Sən dedin, lan tanrı var. Keçmədi ya. Yüngülərdə. Eltiler serialı başa çattı.